Gəncə şəhərində keçmiş məhkumlar arasında baş verən atışmanın video görüntüləri yayılıb. Xatırladaq ki, oktyabrın 25-də saat 22 radələrində Gəncə şəhərindəki çay evlərindən birində şəhər sakinləri, əvvəllər məhkum olunmuş Qurban Qurbanov və Tural Əliyevlə həmyerliləri, əvvəllər məhkum olunmuş Edqar Nəsirov və Namiq Kərimov arasında mübahisə baş verib. Bu zaman Edqar Nəsirov tapançadan Qurban Qurbanova atəş açmaq istədiyindən sonuncu ona bıçaqla xəsarət yetirib. Habelə Namiq Kərimov tüfəngdən bir dəfə atəş açıb. Xəsarət alan olmayıb, xəstəxanaya yerləşdirilən Edqar Nəsirovun vəziyyəti ağırdır.